Mən İlxan Bekov İzzət Ürgənişdən, mən Data Oku Mərkəzində web dəstəkləyici boyunca oxuyub atırmam. Mən bu saha qızıqır səbəbi, az texnologiya rəvaclanıb bayatır, şuna mənazı web dəstəkləyici gəldim. Mənə gələcəkdəki maqsadım güclü kampaniyalar ilə işləş, ki özümün bir kampaniya yaratır. Mənim motivasiya alıb tutan nəsələrim bu, yəni PUBG oyunlar, oturub, proqramistlər oturub bir yerdən oyunlar çıxaradılar, hər qalıb prilajını çıxaradılar, şuradan motivasiya alıb tutmam mən. Hazırki gündə ən məşhur oyunlardan biri PUBG olub durubdur. Kampaniyada ən mənimcə yardım teyit durğan adamlar, mənimcə proqramistlər olub durubdur. Nö üçün desə, proqramistlər bu oyunu yaratır, yazışır, söyləşir, nəsələni yaratıb bələdirlər.